Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva rəsmi Instagram hesabında Ramazan ayının başlanması ilə bağlı paylaşım edib. Paylaşımda deyilir: İnsanları gözəl niyyətlər və xeyrxah əməllər naminə birliyə çağıran mübarək Ramazan ayının başlanması münasibətilə bütün Azərbaycan xalqını və dünya müsəlmanlarını səmimi qəlbdən təbrik edirəm. Allah dualarınızı, tutduğunuz orucu qəbul etsin. Bütün insanlara sağlamlıq və səadət, vətənimizə sülh, əmnəmanlıq və xoş günlər bəxş etsin.